Biz 8. teste geçtik artıq. Deməli, burada lövhədə çəkdiyim bir genotiv verilir. Bir genotiv verilir. Bu testlərdə abituriyentlər nədənsə əziyyət çəkirlər. Burada nəyə fikir vermək lazımdır? Bir əlamət neçə genlə daşınır? Buna fikir versəniz, bir əlamət 2 genlə daşınır. Və eyni zamanda bu meyoz prosesinin əsasindən də gəlir. Bu qametdir. Və bir əlamət 2 genlə daşındığına görə buna qametlərin saflığı hipotezini tətbiq etmək olar. Olmaz. Və eyni zamanda bunun xromosom dəsti diploiddir. Abituriyent bilən deyir ki, heksaploiddir. Deyirəm niyə? Sayır 1, 2, 3, 4, 5, 6. Yox. Ona fikir vermə. Sən bax gör, bir əlamət neçə genlə daşınır. Misal üçün, mən bunu seçsəm belə. Bunun da xromosom dəsti diploiddir. Belə. Bu da diploiddir. Nədən? Bir əlamət 2 genlə daşınır. Bunu mən belə çəksəm, bunun da xromosom dəsti diploiddir. Amma bu yetişməmiş cinsiyyət körəsidir. Bundan meyoz gedəndə 2 gamet sortu verir. Böyük ya və kiçik ya. Bunların artıq xromosom dəsti nədir? Haploiddir. Ona görə bu testlərə diqqətlə nəyə fikir vermək lazımdır? Bir əlamət neçə genlə daşınır. Misal üçün, bu testi, lövhəyə çəkdim testi və yerləşdirilmiş testi. Mən belə yazsam, A, B, C, D, belə yazsam, məndən soruşdular ki, bunun xromosom dəsti nədir? Mən deyəcəm haploid. Desələr nədən? Nə üçün? Deyəcəm ki, çünki bir əlamət bir genlə daşınır. Bu nədir? Deyəcəm ki, qametdir. Bu nədir? Deyəcəm ki, qametdir. Bu hansı genotivdən alınır? Deyəcəm ki, bax bundan alınır. Bax, yetişməmiş bu cinsiyyət körəsindən alınır. Və cinsiyyət körəsi yetişəndə meyoz prosesinin yetişəndə hər cütdən qametə nəyə düşür? Biri düşür. Bunun xromosom dəsti haploiddir. Mən bu genləri artırır edirəm. Y, K, D, M. Bunun xromosom dəsti dəyişmir ki. Çünki nədən? Çünki ümumi prinsip var. Bir əlamət bir genlə dəyişir. Və yaxud da burada mən tutaq yazsam Y. Gələn ama xromosom dəsti dəyişməyəcək. Xromosom dəsti olacaq 2. Bu nədən alınır? Bu bundan alınır. Bax. Bunun genotipi rahat yerdən yazaq. Bu qametdir, bu nədən alınır? Bu bundan alınır. Bu nədir? Bu qamet bundan alınır. Bu nədir? Yetişməmiş cinsiyyət körəsi. Bunun xromosom dəsti nədir? Tetraploid. Nədən? Çünki bir əlamət 4 genlə daşınır. Və təbii ki, qamet alınanda yarı azalır və onda bir əlamət 2 genlə daşınır. Deməli, yetişməmiş cinsiyyət körəsində bir əlamət 4 genlə, qametində 2 genlə daşınırsa, bu fərdin xromosom dəsti, bu fərdin somatik körəsinin xromosom dəsti tetraploid, qametinin xromosom dəsti diploid olur. Və bunları qatışdırmıyor. İndi gələk bəndlərə. Bu genotip haqqında nələr söyləmək olar? Qametlərin saflığı hipotezini tətbiq etmək olar. Olmaz. Nədən? Qametlərin saflığı hipotezi diploid orqanizmlərə tətbiq olunur. O yerə tətbiq olunur ki, orada bir əlamət bir genlə daşınır. Bəyan çəkmişdim mi? Bax. Buna olar.
Bunu olmaz. Çünkü bir alamet iki genle daşınır. Bunu olar. Bir alamet bir genle daşınır. Yani biri götürmeliyiz. Biri götürmeliyiz. Bilavasitə mayalama neticəsində əmrə gəlib, yox. Bu bilavasitə. Bu bilavasitə meyvəz prosesinin sisteminə gəlib. Bilavasitə mayalama prosesində iştirak edəcək və zigot əmrinə gətirəcək. Bu mayalamanın məhsulu deyil. Bu meyvəz, yəni meyvəz azalma prosesinin nə idi? Məhsuludur. Deməli, bu da səhv gəldi. Azalma prosesinin əmrə gəlib, bəli. Bəli, 3'ü götürəcəyik, 3. Azalma prosesi nədir meyvəz? 3. Düzdür. Kromosom sayı heksaploiddir. Tamamilə yalandır. Kromosom sayı bunun diploiddir. Nədən biri altını zıt deyirəm? Bir əlamət iki yerindən daşınır. Hətta mən bəlan çəkdim. Bunu mən belə eləsəm də, bax, beləcə saxlasam, bunun kromosom dəsti yəni diploid. Deməli biz 4'ü götürmədik 5. Kromosom sayı tetraploiddir. Yalandır. Kromosom sayı diploiddir. Gen sayısının mühalləsinin sisteminə gəlir. Bax, burası maraqlıdır. Bu gen sayısının mühalləsinin sisteminə gəlmir. Nədən? Onu mən nədən bilirəm? Baxın bu genotipə. Bax, bu genotipdən alınıb bu qamet. Bu genotip isə homozigotdur. Homozigot genotipə alınması o demək ki, bu heç burada, yəni bir şey nəzər alın. Kalsikonin gedib getirməsi o fərdlərə təsir etmir ki, onların genotipi homozigot olsun. Yəni orada kombinasiya qurmaq mümkün deyil. Kombinasiya qurmaq mümkün deyil. Məsələn, mənə deyir ki, Məmməd. Orada mən kombinasiya qurmaram ki. Mümkün deyil. Çünki orada Məmməd adından başqa adı yoxdur. Bax, əgər burada, misal üçün, ikinci bir mən şey çəksəydim, sırf homozigotdur. Məsələn, qaynəti mən böyüyə, sonra 2 dənə balacı bir, 2 dənə balacı deyil, 2 dənə balacı yazsaydım, onda mən deyərdim ki, o gen sayısının mühalləsinin sisteminə gəlib. Bu isə sırf homozigot fərddən alınmış genotipdir. Beləliklə, testin cavabı 1 uyğun gəlmədi, 2 uyğun gəlmədi, 3 uyğun gəldi, 4 uyğun gəlmədi, 5 uyğun gəlmədi, 6 uyğun gəlmədi. Bu testin cavabı yalnız 3. Yalnız 3.